İyulun 11-i akşam saatlarında Ukrayna silahlı qüvvələri Kherson vilayətinin işğal altında olan Novaya Kakhovka şəhərində işğalçı Rus ordusuna məxsus növbəti silah-sursat ambarına raket zərbəsi endirib. Telegram kanallarında yayılan xəbərə görə şəhərdə həyəcan siqnalı verilib. Ambarın HIMARS raketləri ilə vurulduğu deyilir. Məlumatı Kherson vilayət administrasiyası rəhbərinin müşaviri Sergey Xlan da təsdiqləyib. Xatırladaq ki, son günlər Kherson vilayətində işğalçılara məxsus bir neçə silah-sursat ambarına və komanda məntəqəsinə raket zərbəsi endirilib. Nəticədə işğalçı ordunun xeyli sayda canlı qüvvəsi, o cümlədən yüksək rütbəli zabitləri məhv edilib. Блядь, братан, взрывают, окна, окна посыпались, все посыпалось, взрыв сумасшедший. Братан, взорвалось что-то сильно. Братан, смотри, что у нас взорвалось как, это пиздец. Блять, братан, взрывают, окна, окна посыпались, все посыпалось, взрыв сумасшедший. Братан, взорвалось что-то сильно. Ебаный в рот, блядь!